Salam aleykum hər kəsə. Mən Rüfat Acayev, peşəkar boksçu və personal məşqdə bu dəfə deməyəcəm. Belə bir qərara gəldim ki, vlog çəkəcəm. Ayın 20-si Dalga Beach-də döyüş keçirdim. Nəhayət ki, 1 il yarımdan sonra ringə döndüm. Rəqib Elvin İmamqulu, bərk, dözümlü, sonuna kimi vuruşan bir boksçuydu. Və çəkim mərasimindən sonra ta ki döyüşə kimi və döyüş zamanı maraqlı kadrlar toplaya bildim. Ona görə əziz dostlar, mütləq videonu bəyənin, kommentlərdə fikrinizi yazın. Belə bir format sizə maraqlı gəlir ya yox. Növbəti döyüşlərdə də belə bir şeylər çəkəcəm və mütləq paylaşacağam. Və ona görə biz getdik. Bum. Seksen dokuz kilogram 500. Çek üzerine devlet olur. Elvin İmamoğlu. Seksen sekiz kilogram 300. Növbəti iştirak. Güləndə dişlərin qəşərdə qarıyır. Səviyyədir, bilinə ki, təzə qoyulmuşdur. Qabaq, qabaq güləndə elə bil orada pişir idi. Belə bir eşşəyə toxurubdur. Toxurmuş eşşəyə. Kimsə beyin söndürür. Söndürür, kimsə beyin. Bir cəyv acələrə tərtib götürməliyik, baxın. Nəzə? Bizim ihtiyarımız da yoxlama edib deməyə ki, bəyənməyik. Gel onu bilirəm, bizə verəcəklər. Mokadı, mokadı. Nok nazik Dubai'de de var. Lezzet eder. Hala o sen ne diyorsun? Bak indi geldi ama ya. Yok hadi. Normal mi? Gelin. Bu son cüm gördüğün şey. Biz şanlı ordumuz o reşade anneyle. Ringin köküncünə dəvət olunur onun rəqibi, Qara Papaq döyüş qolunun təmsilçisi Elvin İmamqulu. İkincidə olan boksçu, yaşı 28, boyu 180 cm, çəki dərəcəsi 89 kg 500. Hesabında ümumilikdə 5 peşəkar döyüş 3 nokautla. Xanlar və canlar, qarşınızda
Bakı Döyüş Klubu'nun temsilcisi Rüfet Haciyev. Şahisen. Ringin gökyüzünde onun rakibi. Yaşı 30, boyu 193 santimetre. Çekim derecesi 88 kilogram 300. Hanımlar ve canlar, karşınızda Kara Papa Dövüş Klubu'nun temsilcisi Elgin İmamkulu. Hanımlar ve canavlar, 91 kilograma gelen ağır çeki kategorisinde ilk dövüşün galibi Bakı Dövüş Klubu'nun temsilcisi Rüfet İlk önce dövüşleri yakından idare edecek John Abiyev. Ve beləliklə əziz dostlar, dövüş qabağı nə baş verdi? Çalışdığım qədər sizinlə paylaşmağa cəhd göstərdim. Ümid edirəm ki, bu video haradasa marağa səbəb olacaq və siz bəyənəcəksiniz bu belə bir formatı. Mütləq videonu bəyənin, kommentlərdə fikrinizi yazın və kanala abunə olun. Və gələn görüşənə qədər.